Ne olar? Elə aç ki, biz sevinək burada. Sonuncu topda hər şey ola bilər dostlar və ümidvarıq ki çıxar dostlar. Baxın qara toplar nə qədərdir amma çıxmaq istəmir. Xoş gördük hər kəsi, xoş gördük Orxan Qeymisin sadiq izləyiciləri, My Club serimizin 10-cu bölümünü sizlərə bugün təqdim eləyəcəm. Və bugün top açılımı olacaq və çalışacağıq ki, Cristiano Ronaldo'nu komandamıza gətirək. 70 min GP-miz var və 70 minə 7 ədəd top açacağıq və görək bugün də biz Cristiano Ronaldo'nu gətirəcəyik yoxsa gətirməyəcəyik. Həyət çox maraqlıdır və doğrudan da bəxtsizlik artıq doğrudan da bu MyClub accountdan bəxtsizlik var və indi yenəcən bir dənə cəmi qara topum var, o da David Beckham-dir. Və artıq fikirləşirəm ki, yavaş-yavaş qara topları komandamıza gətirməliyik və möhtəşəm bir komanda yaratmalıyıq. Artıq yetər zəif komandayla rəqiblərimizə qarşı mübarizə apardıq və ona görə də möhtəşəm bir like gözləyirəm bax bu videoya. Ümidvaram ki, bax bu videoya Cristiano Ronaldo çıxar. Bax bu videoda Cristiano Ronaldo çıxar. Keçəyim videomuza dostlar. Videoya like edin və gözəl kommentdə fikirlərinizi bildirin. Kanalı əgər bəyənirsinizsə, dəstək olun, kanala abunə olun və kanalı paylaşın. Və gördüyünüz kimi özəl təmsilciyə girəcəyik və yenə də Portuqaliya millisindən açacağıq. Baxın, Argentinadan 12% verir, Belçikadan 20% verir, Braziliyadan 19% verir, Hollandiyadan 2% verir və İngiltərədən 2%, Fransadan 14%, Germaniyadan 16% və İtaliyadan 14% və Portuqaliyadan 16%-ə qaldırmışıq artıq. O deməkdir ki, 12 topun içindən biz Cristiano Ronaldo-nu çıxartmalıyıq. Həqiqətən çox çətin olacaq. Çünki çox əziyyətlə bax bu pulu yığmışam və istəyirəm ki, Cristiano Ronaldo-nu komandaya gətirim və siz də bu əziyyətə dəstək olaraq, əziyyətə hörmət olaraq bir dənə like-ı bu kanala çox görməyin dostlar və keçəyin top açılımımıza. Bəli. İlk topumuzu açacağıq və birdən 5-əcən sayacağam dostlar. Bu dəfə 5-əcən sayacağam. 1 2 3 4 və sizlərlə bir yerdə 5 görək. Yavaş-yavaş yoxdur bəxtim dostlar. Qeyd edirəm ki, həqiqətən də bəxtim yoxdur və 12 topdan mən ağ top çıxardıramsa mənim bəxtim doğrudan da yoxdur. Və kimdir bu? Andro Silva, bəli. Andro Silva çıxdı, Portuqaliya millisinin hücumçusu Milanda oynayır və keçək. Qaldı 6 topumuz dostlar. Çox hücücüdür, bəli. Yetər artıq. Bezdim artıq. Və 11 topa indi şansımızı dənəyəcəyik dostlar. 11 topun içindən biz Cristiano Ronaldo-nu çıxarda bilmiriksə, biz necə futbol oynayırıq? Həqiqətən də maraqlıdır. Və bastım artıq, saymadım və. Bəli, sarı top çıxdı və görək sarı topdan kim çıxacaq? Bəli, Gelson Martins. Bəli, bu da Sporting-də oynayır, 22 yaşı var dostlar. Amma çox sürətli bir oyunçudur. Çox sürətli oyunçudur. Amma komandamıza uymur. Bizə Cristiano Ronaldo lazımdır dostlar. Ancaq Cristiano Ronaldo-ya görə biz top açırıq bu günləri. Və 10 topun içindən artıq yetər artıq Konami. Bəsdir. Bəli. Doğrudan artıq bezdim artıq. Gözlərimi yumub açacağım dostlar. Gözlərimi yumub açacağım və. Gözlərimi yumub açıram. Və əlbəttə ki, mənim bəxtim yoxdur onsuz da, bilirəm ki, bəxtim yoxdur və gözlərimi yummuşam, yəqin ki, diyanıb və gözlərimizi yavaş-yavaş açırıq. Kimdir bu? Bəli, Rafa Silva çıxdı. Bəli, sarı top, bu da ax top çıxdı və qaldı 4 topumuz. Deyəsən, bax, bu dəfə də doğrudan da Konami, yəni, bunlar ancaq öz ciblərin güdürlər, həqiqətən, yəni, bu qədər şanssızlıq olmaz. Yəni, 10 topa, 10 da deyil, 9 topa mən qara top çıxarda bilmirəm dostlar. Fikir verirsiniz, 22% qara top çıxma şansı var, amma mənim bəxtim gətirmir. Və açaq göz dostlar, açaq və gözümüzü də yumaq dostlar, yenə də gözümüzü yumaq və. Saymaqla bitmir, onsuz da bəxt olmalı dostlar və gözümüzü yavaş açırıq və yenə sarı top. Şey top, ax top dostlar. Ruben Nevas. Çox maraqlıdır. Belə bir top açılımı heç yerdə yoxdur dostlar.
Hardasa 150 dənə top açmışam dostlar. Qara top gəlmir bu klub komandaya. Konami bilir ki biz güclü oynayırıq və bizə qara top vermir. Artıq yetər artıq. Üzülürəm axı bu komanda ilə oynamaqdan. Güclü oyunçular istəyirik. Və qara topa görə bax bura gəlmişik və hələ də bizə qara top çıxmır. Və basıram, saymıram dostlar. Saymıram dostlar. Saymıram. Keç, keç, keç. Nə olar keç. Bax, bax, bax. Bəxtim yoxdur axı mənim. Niyə görə mənim bəxtim yoxdur? Bu kimdir? João Mario, bəli. Artıq yetər artıq, yetər artıq, yetər artıq. Neçə topumuz qaldı açmağa? Və 2 topumuz qalıb, 2 topumuz qalıb. Fikirləşirəm ki, birin Hüseyn, birin Yusif atsın dostlar. Sonda bəlkə onların bəxti gətirər. Hüseyni çağırıram. Hüseyni çağıracağım və Hüseyn atsın. Hüseyn! Ay Hüseyn! Hüseyn! Gəl bir dənə top at. Və görək, bəlkə Hüseyn top atdı, bəlkə dostlar. Və futbol oynuyurduz. Və gəl, və bəlkə Hüseyn top açdı. Və 2 topumuz qalıb. Nə olar, Cristiano Ronaldo çıxsın heç olmasa. Mənim bəxtimə çıxmır. David Beckham necə çıxartmışdınsa, bunu da elə çıxart. Xahiş edirəm. Və gözlərimizi bəlkə yumaq. Həvəsini yumaq. Mən də yumaq. Baxmırsan da 100%, hə? Hə. Heç nə görmürəm. Və sən topladın. Baxmırsan? Yox. Dön də. Dönmür, vay vay vay. Bəxt yoxdur bizdə. Bizdə bəxt yoxdur, bu nədir axı? Bu kimdir, nə edirəm bu mən? Ruben Mikael. Mikael kimdir? Və sonuncu topdu dostlar və dostlarımız da sağ olar ki, sən də getmə. Sağ olun dostlar. Sonuncunu Yusif atsın. Bəli. Bəlkə Yusifdə çıxdı və 33%, hamısı eynidir dostlar, baxın 33%. Dedim axı, bir dəfə demişdim videoda ki, məndə 3 top qalsa, 3 topundan mən ağ topu çıxardacam. Bax, belə bir şansım var mənim. Belə bir şans yoxdur və Yusifi çağırırıq. Yusif, bu oynuyordu. Ayaqlarım əzik-əzikdi və sonuncu topdu və nə olar, elə aç ki, biz sevinək burada. Sonuncu topda hər şey ola bilər dostlar və ümidvarıq ki, çıxar dostlar. Baxın, qara toplar nə qədərdir, amma çıxmaq istəmir. Nə olar ki Pepe gəlmə? Pepe gəlmə! Amma qara top deyib yox. Ay ay ay, Pepe istəmirdim mən. Mən axı ey mənim bəxtim, mənim bəxtim. Ey mənim bəxtim. Ey mənim bəxtim. Ey mənim bəxtim, mənim bəxtim. Ey mənim bəxtim. Bəli, Pepe-ni çıxartdıq. Çox təəssüflər olsun ki, çıxmadı dostlar. Çıxmadı, çıxmadı, çıxmadı. Bəli, nə eləmək olar? Və, deməli 5 top qaldı. 5 topdan bir dənə Cristiano Ronaldo oradadır dostlar. Fikir verin, necə dayanıb qalıb orada? Necə qalıb orada dostlar? Baxın bu oyuncuya. Çox təəssüflər olsun ki, dostlar, biz Cristiano Ronaldo-nu yenə çıxarda bilmədik. 5 topun içində qaldı. Bu artıq bizim bəxtsizliyimizdir. Məncə buna başqa adı vermək istəmirəm. Və Pepe çıxdı. 2 qara top var idi və biri Pepe idi, biri də Cristiano Ronaldo idi. Amma Cristiano Ronaldo gəlmir ki, gəlmir. Konami mənə onun sonu kimi mübarizə hazırlayacaq ki, o ən axırda bir dənə qara qalacaq və onda basacam gələcək. Mən belə fikirləşirəm. Həqiqətən də, yəni bu dərəcə şanssızlıq olmaz. Buna başqa ad vermək istəmirəm həqiqətən də. Sözün əsl mənasında şanssızlıqdır. Və ümidvaram ki, videonu bəyənərsiniz dostlar və əziyyətimi yerdə qoymarsınız. Baxın, 70 mini haradasa 2 günə yığmışam. Birisi ki, pul vurmuram MyClub-u, ancaq belə oyunlarla yığıram. Və dəstək olun dostlar, dəstəyinizi əsirgəməyin və möhtəşəm bir like edin. Videonu paylaşıb, kanala abunə olub, bildirişləri açmağı da unutmayın. Özünüzdən müğayət olun, amma söz verirəm ki, o Cristiano gələcək. Özünüzdən müğayət olun, görüşərik.